Kreml Ukraynanın nizamlanma danışıqlarına hazır olduğunu hiss etmir. İTV-nin Moskva müxbiri xəbər verir ki, bunu Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov deyib. Onun sözlərinə görə, hansı ölkənin Rusiya Federasiyası ilə Ukrayna arasında danışıqlara potensial ev sahibliyi edə biləcəyini söyləmək hələ tezdir. Kremlin sözçüsü İstanbul müqaviləsinin Ukrayna üzrə danışıqlar üçün əsas ola biləcəyini də deyib. İstanbul müqaviləsi Ukrayna üzrə danışıqlarda əsas ola bilər, lakin son iki ildə bir sıra yeni reallıqlar üzə çıxıb. Statın sonu.